Salam gedəb TV-nin izləyiciləri. Gedəb rayonunda koronavirus infeksiyasının yara da biləcəyi təhlkənin qarşısını almaq məqsədilə vaxtaşırı təhirsalma tədbirləri həyata keçirilir. Hazırda küçələr və xiyabanlar təkrar dərmanlanır. Park və meydanlarda koronavirus əleyhinə profilaktik işlər aparılır. Dərmanlama işləri yaşayış inzibati binalarda davam etdirilir. Dostlar, bugünkü video 8103 qısa nömrəsi haqqındadır. Yeni 8103 qısa nömrəsinə SMS-in göndərilməsi qaydası, həmçinin əgər SMS getmirsə nə etmək lazımdır və ümumi qaydalar haqqında Bildiyiniz kimi 5 aprel 2020-ci il tarixindən etibarən xüsusi karantin rejimi dövrü ərzində evdən çıxmaq üçün 81034 nömrəsinə xüsusi kod göndərərkən icazə almaq lazımdır. Deməli göndərilən SMS pulsuzdur və istənilən mobil operatordan göndərilə bilər. Gəlin ilk öncə kodların növləri haqqında danışaq, sonra isə göndərilməsi haqqında məlumat verəcəm, həmçinin göstərəcəm. 8103 nömrəsinə göndərilən xüsusi kodlar 3 növbə bölünür. 1-ci kod Təxirə salmaz tibbi zərurət və ya hər hansı bir qrafik üzr müalicə almaqla əlaqədardır. İcaza rayon və şəhər daxilinə 2 saat müddətinə verilir. Müalicə prosedurları müddəti uzanarsa, geri qayıtmaq müddəti həkim tərəfindən verilən ara işlə müəyyən edilə bilər. Bu 1-ci növ. 2 nömrəli kod. Ərzaq və digər gündəlik tələbat mallarının alınması üçün və ya dərnə malların alınması üçün, həmçinin bank və poçt xidmətləri üçün istifadə oluna bilər. İcaza gün ərzində yalnız 2 saat müddətinə verilir. 3 nömrəli kod isə vətəndaşın yaxın qohumunun dəfnində iştirak etmək üçün nəzərdə tutulub. Kodların nömrələri haqqında bu qədər dostlar. Əlavə olaraq demək istəyirəm ki, əgər həyat sağlamlığına bila vasitə təhlükə yaranarsa, yaşayış yerini tərk etmək üçün SMS icazəsinin alınması tələb olunmur. Bunu nəzərə ala bilərsiniz. İndi isə gəlin keçə göndərilmə qaydasını dostlar. Hansı telefondan və ə, necə bunu göndərmək olar? 8103 nömrəsinə SMS göndərmək üçün kime yerinə 8103 yazırıq. Mətn yerində isə ə kodun növünə əsasən asıl olaraq nömrəni, yəni əgər 1 nömrəli koddursa, o zaman 1 yazırıq. Əgər 2 nömrəli koddursa, o zaman 2 rəqəmli yazırıq. Mən nümunə olaraq 2 nömrəsini yazıram. Ərzaq malları və gündəlik tələbat mallarının alınması üçün ondan sonra şəxsiyyət vəsiqəsinin nömrəsi nümunə olaraq 000 yazılır və deməli kodu yazandan sonra nəzərə alın ki, bunların arasında Heç bir simvol olmamalıdı. Ondan sonra deməli göndər düyməsini seçirsiniz və nə baş verir? Göndər düyməsini seçəndən sonra sistem sizə 1 saat ərzində geri cavab göndərəcəy. Bu cavabda icazə verilib yoxsa verilməməsi haqqında məlumat olacaqdır. Və nəzərə alın ki, yalnız cavab gəldikdən sonra, yəni yalnız icazə verildikdən sonra siz yaşayış yerini tərk edə bilərsiniz. Həmin 2 saat gün ərzində, məsəl üçün bizdəki olan nümunədə gün ərzində 2 saat ərzaq və digər gündəlik tələbatlar üçün nəzərdə tutulur. Nəzərə alın ki, SMS gəldikdən sonra, məsəl üçün SMS gəldi 14.14-də, deməli siz 2 saatınız elə həmin 14:14-dən hesablayın